Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Dövlət Sərhəd Xidmətindən daxil olmuş müraciət əsasən 2021-ci il 3 iyul tarixindən Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi tərəfindən Cəbrayıl rayonu ərazisində keçirilmiş silah sursat ambarının təmizlənməsi əməliyyatlarına başlanılıb. Bu barədə Anamadan məlumat verilib. Agentliyin mütəxəssisləri tərəfindən qeyd olunan ərazidə həyata keçirilən mina təmizləmə əməliyyatları zamanı 157 ədəd partlamamış hərbi sursat, 1185 ədəd müxtəlif çaplı patronlar, 5 kilogram partlayıcı və 17 ədəd ağ fosfor tərkibli 82 mm'lik minatan mermiləri aşkar edilib. Ermənistan Silahlı Qüvvələrinin ağ fosfor tərkibli sursatlardan mülki əhaliyə və yaşayış məntəqələrinə qarşı istifadəsi həm 2016-cı ilin aprel döyüşləri zamanı, həm də 44 günlük vətən müharibəsi zamanı faktlarla təsdiqini tapıb. Aşkar olunan 17 ədəd ağ fosfor tərkibli minatan mermiləri Ermənistanın dinc əhaliyə qarşı düşmənçilik niyyətini bir daha sübut edir. Qeyd edək ki, beynəlxalq humanitar hüquqa əsasən mülki əhali və ya mülki obyektlərə, meşələrə və ya digər əkin sahələrinə ağ fosforlu silahlardan atəş açmaq BMT-nin 1980-ci il adi silahların konkret növləri haqqında konvensiyasının, alışdırıcı silahların istifadəsi haqqında qadağalar və ya məhdudiyyətlərə dair 3-cü protokolu ilə qadağan edilir. Ağ fosfor hava ilə təmas edən zaman öz-özünə alışır. Maye halında olduğu üçün istənilən səthə asanlıqla yapışa və yanğın törədə bilir. Yanma temperaturu 1200 C-sini ötür ki, bu da dərin, geç sağalan yaralara səbəb olur. Yanma məhsulu olan tüstü nəfəs yollarını qıcıqlandırır ki, bağlı məkanlarda bu tüstünün çox miqdarda odulması ağır zəhərlənməyə və ölmə gətirib çıxara bilər deyə agentlikdən bildirilib. Baş prokurorluqdan polis rəisinin intiharı ilə bağlı açıqlama verilib. İyulun 9-unda saat 11 radələrində Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi, polis polkovnik leytinantı Rahib Mirzəyevin istirahət otağında özünü xidməti silahı ilə ürək nahiyəsindən bir dəfə atəş açmaqla öldürməsi ilə bağlı məlumat daxil olub. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, hazırda Baş prokurorluğun istintaq idarəsinin və Daxili İşlər Nazirliyinin əməkdaşları hadisə yerindədir. Qeyd edək ki, Rahib Mirzəyev Daxili İşlər Nazirliyinin Daxili Tədqiqatlar İdarəsinin rəisi, polis general-mayoru Sahib Mirzəyevin qardaşıdır. Onun xərçəng xəstəliyindən əziyyət çəkdiyi bildirilib. Rusiya Qarabağda həyatın yoluna qoyulmasına, tərəflər arasında itimadın möhkəmləndirilməsinə tövbə verməyə hazırdır. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaharova həftəlik briefing zamanı bildirib. Rəsmi Bakı üçün prioritet olan mina xəritələrinin təhvili məsələsini bir dəfəlik həll etmək hələlik mümkün olmur. Biz bu məsələnin hər hansı ilkin şərt olmadan həllinə tərəfdarıq, deyə Zaharova deyib. Xarici İşlər Nazirliyi rəsmisi Azərbaycan, Rusiya və Ermənistan liderlərinin birgə üçtərəfli bəyanat buna ardıcıl riayət olunmasının vacibliyini də vurğuluyub. Ermənistanda şəhər meri həbs edilib. Ermənistanın Sunik vilayətinin Kaçaran şəhərinin meri Manvel Paramazyan həbs edilib. O, ölkənin Milli Təhlükəsizlik Xidmətinin təcridxanasında saxlanılır. Qeyd edək ki, iyulun 8-də Milli Təhlükəsizlik Xidmətinin əməkdaşları Paramazyanın mənzilində axtarış aparıb. Həmin gün Zəngəzur Mis Molibden kombinatında da axtarış keçirilib. Əlillik meyarları ilə bağlı yeni əsasnamə Milli Məclisdə 3-cü oxunuşdan sonra qəbul edilib və 2022-ci ilin iyulun 1-dən tətbiqi nəzərdə tutulub. Bunu Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Tibbi Sosial Ekspertiza Xidmətinin Təşkili Departamentinin müdir müavini İlkin Yusifov bildirib. Onun sözlərinə görə yeni əsasnamə əvvəlcədən müddətsiz əlillik dərəcələri müəyyən edilmiş şəxslərə şamil olunmayacaq. Stat. Yəni müddətsiz əlilliklərin yenidən qiymətləndirilməsi zərurəti yaranmırsa, bu əsasnamə onlara şamil olunmur. Statın sonu. Yusifov qeyd edib ki, yeni qaydalara görə geri dönməz proseslərdə, anatomik defektlərdə, psixik qüsur hallarında müddətsiz əlillik dərəcələri təyin olunacaq. Digər hallarda isə 5 il müddətinə həyat fəaliyyətinin itirilmə funksiyaları təyin ediləcək. O əlavə edib.
Tovuzda Orta Əsrlər mədəniyyətinə aid tikili və Sultan Körpüsü aşkarlanıb. Rayonun Vedili kəndi ərazisində aşkarlanan maddi mədəniyyət nümunələrinin qalıqlarla araşdırmalar zamanı Orta Əsrlər mədəniyyətinə aid ev qalıqları da aşkarlanıb. İlkin tədqiqatlara görə İslam mədəniyyətinə aid olan tikililər ticarət yolunun üzərində inşa edilib. Azərbaycan Milli Elmlər Akademiyasının şöbə müdiri Fərhad Quliyev bildirib ki, yeni aşkarlanan əraziyə baxış keçirilib. İlkin qazıntı işləri aparılıb və həmin ərazidə mühafizə zolağı yaradılıb. Burada Türbə Məscid kompleksinin, 15-ci əsrə aid Sultan Körpüsünün, 17-ci əsrə aid qəbirstanlıq və yaşayış evinin aşkar edilməsi Azərbaycan xalqının qədim yaşayış yerini əks etdirən kompleksin olduğunu nümayiş etdirir. Statın sonu. Akademiyanın şöbə müdürü əlavə edib ki, burada aşkar olunan ev daha çox diqqəti cəlb edir. Tapılan evin növrəsinin dərinliyi 60 cm, eni 80 cm-dir. Burada ara kəsmələr üçün taxtadan istifadə edilib və bu taxtalar bir-birinə dəmir mıxlarla bərkidilib. Evin dam örtüyünün kərpicdən olması da tapılan qalıqların özünü biruzə verir. Söz gedən ərazinin uzunluğu 700 metrdir. Burada təsərrüfat və ya digər məqsədlər üçün istifadə edilməməsi və dağıntılara məruz qalmaması üçün ərazinin mühafizə zolağı elan edilməsi labüddür. Bizim əsas rəyimiz budur ki, bu ərazi mütləq mühafizə edilməlidir. Mühafizə zolağının ərazisi genişləndirilməlidir. Gələcəkdə elmi araşdırmalar üçün şərait yaradılmalıdır ki, burada tədqiqatlar aparılsın deyə şöbə müdiri bildirib. Qeyd edək ki, Mədəniyyət Nazirliyi və Arxeologiya və Etnografiya İnstitutu ölkədə arxeoloji abidələrin mühafizəsi üçün qeydiyyatı və onların gələcək tədqiqatları ilə bağlı yeni layihə hazırlayıb. Koronavirusun delta variantına qarşı vaksin hazırlanıb. Koronavirusa qarşı Comirnaty vaksininin müəllifi olan Almaniyanın BioNTech və Amerika Birləşmiş Ştatlarının Pfizer şirkətləri indi də onun delta variantına qarşı səmərəli olan yeni versiyasını hazırlayıblar. Bu barədə BioNTech-in açıqlamasında bildirilir. Yeni vaksinin ilk sınaq partiyasının şirkətin Mainz şəhərindəki zavodunda istehsal edildiyi qeyd olunur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 10-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-şərq küləyi əsəcək. Günün ikinci yarısında cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 22-25, gündüz 29-32 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət gecə 50-60, gündüz 35-40% təşkil edəcək. Abşeron çimərliklərində mülayim şimal-şərq küləyi əsəcək. Günün ikinci yarısında cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgə, Zagulbada 24-25, Türkan, Hıfsan, Sahil və Şıxda 25-26 dərəcə isti olacaq. İyulun 10-da Azərbaycanın əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı və dolu düşəcəyi gözlənilir. Gündüz əksər rayonlarda hava şəraiti əsasən yağmursuz keçəcək. Səhər dağlıq ərazilərdə duman olacaq. Şərq küləyi əsəcək. Gündüz ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.